Yaxşı canım, mən çıxıram. Nəsə lazım olsa, axşam zəng eləyərsən, gələndə alım. Yox canım, sağ ol. Qulluqçu nə vaxt gələcək? Qohumu xəstələnib, ora getdi. Sabah səhər gələcək. Bağışda, nə olar? Niyə? Qalxıb səni yola sala bilməyəcəm. İnşallah, qızımızla birlikdə məni yola salarsınız. İnşallah. Özün üzmə, biraz otur, dincəl. Hər şey yaxşı olacaq, səbr elə. Oldu, görüşər yaxşam, sağ ol. Hələlik. Axşam nəsə lazım olsa, mənə zəng elə. Həkim nə demişdi? Az qalıb, bu bir an məsələsidir. Yaxşı? Narahat olma, birinci sənə zəng vuracaq.
Salam xanım. Mən həkiməm. Qorxmayın. Şükürlər olsun həkim. Allah sizi yetirdi. Qalxa biləcəksiniz. Yox, düzə bilmirəm. Qorxmayın. Sakit olun, sakit olun. İndi keçib gedəcək. Biraz özünüzdə səy göstərin. Məndən tutun, qalxın. Ay Allah, özün kömək ol. Qalxın, yavaş yavaş, yavaş yavaş. Oy, oy, sakit olun. Doğuş başlayır. Ay Allah. Qorxmayın. Doğuş başlayır. Hə, hə. Gəlin, gəlin. Ölürəm. Hə, inşallah. Sap sağlam körpəniz olacaq. Sakit olun. Alo? Salam, Zəkə bəydi. Həkimdir danışam. Kim? Hə, hə, həkim. Həkim? Gözünüz aydın, qızınız olub. Evdə sizi gözləyirik. Oldu. Mən gəlirəm. Can, can, balam, can, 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 can. Can. Can, can, can. Can, can benim balam, can, can benim körpem. Ablam, can, can, can. Benim balam, benim körpem. Salam. Ağlama balam. Salam. Can. Hoş gelmişsiniz. Necəsiz? Siz də xoş gəlmişsiniz. Sağ olun. Yoldaşım necədir? Həyat yoldaşınız da, uşağınız da çox yaxşıdılar. Təbrik edirəm. Çox gözəl qızınız olub. Şükür. İçəridədilər. Gedək baxaq. Çox sağ olun. Allah sizdən razı olsun. Çox buyurun, sağ olun. Buyurun, buyurun. Buyurun. Canım. Zəkə. Təbrik edirəm. Gözümüz aydın olsun. Qızımız Zəkə, bax. Şükürlər olsun Allaha. İnşallah atalı, analı, uzun ömürlü olar. Xoş gəlin. Səfa gətirin. Özün necəsən? Allah'a min şükür. Allah kömək olsun həkimin. Allah sizdən min dəfə razı olsun həkim. Sağ olun. Təşəkkür edirəm həkim. Səhər hiss eləmişdim. Yoldaşıma da dedim ki, bu bir an məsələsidir. Doğrudan eləymiş. Mən gələndə proses başlamışdı. Uşaq artıq qapıya çıxmışdı. Şükür ki, yaxşı qutardı. Hə. Çox çətinlik çəkmədik, hə? Çox sağ olun, həkim. Tam zamanında yetişdi Zəkə. Özümü yoxsa çox pis hiss eləyirdim. Sənə necə zəng elədiyimi də bilmədim heç. Huşumu itirmişdim. Mənə? Mənə həkim zəng eləyib çağırdı. Bir də bugün sən mənə zəng eləməmsən axı. Həkim? Bəs ona kim xəbər verib? Başa düşə bilmədim. Bəs qızı siz göndərməmsiniz xanım? Uşağınızı. Uşaq? Hansı uşaq? Bizim başqa uşağımız yoxdur axı. Bu necə ola bilər? 11-12 yaşında qız uşağı klinikaya gəlib, mənim bura gəlməyimi xahiş elədi. Mən onun sözü ilə bura gəlmişəm. Yoxsa buranı necə tapa bilərdim? Həkim, əminsiz? Hə, klinikada oturmuşdum. Birdən qız qapıda dayandı. Müalicə yazacaq, hər şey yaxşı olacaq. Anama kömək edin. O xəstədir. Çox pistir vəziyyəti. Ölür. Yaxşı, yaxşı qızım. Dayan, sakit ol. Kimdir sənin anam? Nə olub ona? Evimiz burada yaxındadır. Anam çox xəstədir. Həkim, evdə yıxılıb. Qalxa bilmir. Xahiş edirəm, anama kömək edin. Yaxşı, yaxşı qızım. Mən kömək eləyəcəm.
Sen sakit ol, korkma. Anam hamiledir. Xahiş edirəm, həkim. Atan, bacın, qardaşın, xalan, bibin yoxdur səni? Səni kim göndərib? Anam qalxa bilmədiyi üçün heç kimə xəbər verə bilmədi. Mən də gəldim bura, sizdən köməyə. Yaxşı, gedək. Anana kömək eləyərik. Darıxma, gedək. Biraz tez edin, nə olar? Anam öləcək. Elə səmimi, təmiz xahiş eləyirdi ki, uşağın qəlbini qıra bilmədim. Onun sözü ilə bura gəldim. Yolda da eyni təlaşla elə qaçırdı ki, amma siz başqa uşağımız yox deyirsiniz. Bu necə ola bilər? Həqiqətən yoxdur. Yəni, indi yaşayan uşağımız yoxdur. Bir qızımız var idi. O da 4 il bundan qabaq ölüb. Bəs bu necə ola bilər? Dayanmadan anama kömək eləyin deyib yalvaran bir qız məni bura gətirib. Aman Allahım. Necə qızıydı o həkim? 12 yaşında, sarı saçlı, gözəl bir qızıydı. İndi yadıma düşdü. Odu. Odu. Zəka bəy, zarafat edirsiniz. Mən diri uşaq haqqında deyirəm. Siz isə ölüdən danışırsınız. Eyni uşaqdır həkim. Həşim qızımız... Öləndə onun 12 yaşı var idi. Saçlar sarışın. Bənzə ay kimi. Həkim, anam ölməyəcək, düzdür. Ölməyəcək inşallah. Adın nədir sənin? Nuranə. Mənə bax, Nuranə. Ömrü verəndə alan da Allahdır. Biz həkimlə sadəcə vasitəçiyik. O izin verməsə, kimi öldürə bilərik, kimi yaşada bilərik? Onun icazəsi olmazsa, bir yarpaq belə yerə düşə bilməz. Üzr istəyirəm. Sizi pərişan edib istəməzdim. Yox. Əksinə həkim. Üzmədiniz məni. Ruhu şad olsun. Mən indi bu uşağın məni bura gətirəndən sonra necə yox olub getməyini başa düşdüm. Anam içəridədir. Salam.
Qorxmam xanım. Mən həkiməm, qorxmayın. Nə giymişdi həkim? Yadınızdadır? Əlbəttə yadımdadır. Çox gözəl. Qırmızı rəngində bir kurtkası var idi. Ad günündə aldığım kurtka idi. Qarderobunda da durur. Bir dəqiqə gözləyin. Hələ də nəmdir. Bu idi həkim. Hə, budur. Adam görməsə inanmaz. Toxunun, toxunun. Aman Sizə Allah. Sizə lap qəribə gələcək. Aman Allah, paltar nəmdir? Ölürəm zənn elədim Zəkə. Bir an hər şeyin bitdiyini sandım. Allah göstərməsin. Yıxılıb qaldım. Qalxa bilmədim ki, sənə zəng eləyim. Bəlkə eşidən olar deyə qonşulara səsləndim. Amma səsimi eşitdirə bilmədim. Sən özün çarəsiz olduğunu aldın. Kızımız seni kurtarmak için. Ama biz onu xilas eləyə bilmədik. Validə. Nədir? Dediyiniz ad olacaq. Sən nə düşünürsən? Mən Nurana deməkdən doymamışam. Validə. Mən. Allah onun adıyla kızımıza hayırlı ömür versin inşallah. Kızım, kirpim, Nuranem, maşallah. Allah xeyirli ömür versin.
Kızım. Nuranem. Teşekkür ederim. Nur içinde yat kızım. Stop.